Bu gün insanların ən rahat danışdığı mövzular hansılardır deyə sıralayacaq olsak elə başda din gəlir. Allah təala buyurur ki: "Fes'alu ahlə zikri in kuntum la ta'lamun." Bilmədiyiniz zaman zikr ehlindən soruşun, alimlərdən soruşun. Şəriətin zəruri qıldığı elmləri ixtisasından aslı olmayaraq hər bir insandan bilməlidir. İxtisasından aslı olmayaraq. Burada birinci gəlir etiqad bilgisi qardaşlar. Bu məsələlərdə biz nə qədər qədim üləmadan, qədim alimlərimizdən dini götürsək, o qədər həm sağlam qalmış olarıq. Yəni fikri baxımından sağlam qalmış olaraq həm də müsəlmanlar arasında parçalanmışlıq o qədər azalmış olar. Əqidə öyrənməkdən, etiqad öyrənməkdən məqsədimiz odur ki, bir müsəlmanı cəhənnəmdən qoruyacaq bilgi sahibi olması onun üzərinə fərzdir. Çünki adam illərlə namaz qıldığı təqdirdə nə onu İslamdan çıxarır, küfr nədir, hansı sözlər sözləri demək olmaz, nəyə inanmaqla mükəlləfdir, bunları bilmir. Bir müsəlman cəhiliyyə razı qaldısa, onun imanını qoruması çətindir, xüsusən bu dövrdə. Biz dini götürərkən necə insan lardan götürəcək. Bizim bəlli bir meyarlarımız, kriterialarımız olmalıdır ki, kimdən gəldi götürməyə. Çünki bir çox müsəlman illərini verir bir yolda, ondan sonra deyir ki, məni aldatmışdılar. Əuzubillahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillah <laughs> və səlatu və salamun alə rasulillah. Dəyərli müsəlmanlar, biz hər birimiz müsəlman olaraq bir şey istədikdə təbii ki Allahdan istəməliyik. Allahu əzə vəcəllə bizə davamlı özünə dua etməyimizi əmr eləyir. Bəlli idi ki, dua da ibadətdir. Və biz Allahın kitabına, Qurana baxdığımız zaman görürük ki, dua nümunələrinə daha doğrusu baxdığımız zaman görürük ki, Allahu əzə vəcəllə peyğəmbər sallallahu əleyhi və səlləmə yalnız bir şeyin artırılması üçün dua etməyə əmr eləyir. Və Qur'an Rabbimizidni əilmen de ki, ey Rəbbim ilmimi artır. Yəni Allah Allahu əzə vəcəllə əmr eləyir ki, bu şəkildə dua eləyin ki, ey Rəbbim, elmimi artır. Burdan başa düşdüyümüz odur ki, bir müsəlman təbiidir ki, Allahdan halal dairəsində mal da istəyə bilər, övlad da istəyə bilər. Yəni halal dairəsində onun hər şeyi Allahdan istəyir öz yerində. Lakin Allahdan istəyəcəyimiz şeylərin ən qiymətlisi elm nemətidir. Çünki Allahu əzə vəcəllə elm sahibi qullarını digər qullarından daha üstün qılıb. Və biz Qurana baxdığımız zaman görürük ki, Allahu əzə vəcəllə ilm əhlini dəyərlətdiyini bizə xəbər verir. Kul hal yastavulladina ya'almunu valladina la ya'almun. Allah təala buyurur ki, de ki heç bilənlərlə bilməyənlər bir ola bilərmi? Yəni hər hansı bir məsələdə belə də əslində haqqı bilənlə bilməyən bir ola bilməz, Allah qatında da bir ola bilməz. Və bizə bir müsəlman olaraq bizə əmrlərdəndir ki, biz öz dinimizi alimlərdən götürək. Müsəlmanlar son bir əsrdə Hazırda içində olduğumuz bu zəiflik dövrünə yaşayırlar. Lakin sən insanlara ümumən dediyin zaman ki, hər biriniz Qur'anı oxuyun, hədisləri oxuyun. İndi hərə bir zür deyir də. Bəziləri deyir ki, Qur'anı oxuyun, bəs eləyir. Bəziləri deyir, hədisləri də oxuyun, tərcümədən oxuyun, nə anlaysınızsa odur. Belə olduğu zaman milyonlarla fikir, yol, yorum, izah, təvil ortaya çıxmış olur və bu ümmət arasındakı parçalanma parçalanmağı daha da artırır, daha da güvətləndirir. Çünki hər kəs öz yorumunu, öz anladığını mütləqləşdirmiş olur. Qurandan və hədisdən anladığını mütləqləşdirmiş olur və təbii ki, anlayışı da xətalı olur, o da başqa bir məsələdir. Çünki nəticədə bu işə əhli olmadığını özü də bilir. Yəni bu şəriətin dilini bilmir, nə şəri elmləri bilmir, amma Quran haqqında rahat danışa bilir. Bu əslində müsəlmanların zəifliyinin təbii gətirdiyi bir nəticədir. Çünki bu gün insanların ən rahat danışdığı mövzular hansılardır desərləyəcəyiksə, elə başda din gəlir. Heç namaz qılmayan insanlar, doğrusu bir kitab oxumamış insanlar belə dini məsələlərdə çox rahat bir şəkildə hökm kəsə bilirlər, çox rahat bir şəkildə danışa bilirlər, ağır məsələlərdən də danışa bilirlər. Bu təbii ki böyük bir xətadır, böyük bir sapmadır. Din alimlərdən götürülməlidir. Yəni hər sahədə elm olduğu kimi bu dinin də özünün elm ehli var, alimləri var. Və Allah azza və cəllə bu qeyd etdiyimiz ayədə: "Qul həliyestə vəllədinə ya'lemun vəllədinə la ya'lemun." deyir. Heç bilənlərlə bilməyənlər bir ola bilərmi ayəsi ilə də. Bu həqiqəti bizə çatdırmış olur ki, yəni sən etiraf edəcəksən ki, sən bilmirsən. Belə bir şey var. Yəni ya bilmirsən, biləndən öyrənəcəksən. Ya da bildiyini iddia edirsən, bildiyini iddia edirsənsə də bu da yalandır. Çünki sən din haqqında, yəni dinin təməl mətnlərini, dinin dilini, ərəb dilini bilmədən e, dini elmlərini bilmədən din haqqında danışdığın üçün həqiqətdə bilmədiyini özün də bilirsən. Lakin hazırda həm bu dini məsələlər üçün kəsər də, həm də ümum e, digər mövzular üçün də bu kəsərlidir ki, insanlar qrup-qrupdur. Yəni adam var ki, biləndir, bu bəllidir, alimdir. Adamlar var ki, bilməyəndir. Ayədə də deyir ki, bilənlə bilməyənlər bir olmur. Ən ciddi problem bilməyəndir və bilmədiyini də bilməyəndir. Yəni adam cahildir, amma özünü bilən zənn edir. Belə insanın düzəlməyi çox çətindir. Yəni adam bilməyəndir, amma bilmədiyini bilirsə, demək ki, öyrənməsi gələcdiyini bildiyi üçün cahilliyə razı olmur. Çünki insanın düşdüyü əsas xətalardan birisi də cahilliyə razı olmasıdır. Düzdür, o bildiyini iddia edənlər cahil olduqlarını zətn qəbul etmirlər və düzəlmə ehtimalları da çox çətin olur. Bu gün insanların xüsusən İslam coğrafiyasında insanların düşdüyü əsas yanılığı budur. Və biz madəm dini öyrənməyə çalışırıq, öyrənməliyik, bunun üsulu, yolu, qaydası odur ki, biz bu dini alimlərdən götürək. Allah təala bu cür fasəlu əhlə zikri in kuntum la ta'lamun bilmadin zaman zikrəhləndən soruşun alimlərdən soruşun. Qeyd etdi ki, birinci biz təsdiqləyəcəyik ki, biz bilmirik, yəni lazımi bilgiyə sahib deyilik. O zaman nə edəcəyik? Biz zikrəhləndən soruşacağıq, alimlərdən soruşacağıq. Məsələn, bunun təfsirində məşhur müfəssir Qurtubi qeyd eləyir ki, bu ayə dəlildir ki, avam, yəni ictihadə əhli olmayan kimsə, yəni Quran və hədislərdən hökm çıxaracaq səlahiyyəti olmayan kimsələr dini əhel olan kimsədən götürməli. Yəni müstəhiddən götürməli. Və İmam Qurtubi qeyd eləyir ki, bu mövzuda görüş birliyi var ümmət içərisində. Yəni hər kəs təsdiqləyir ki, sən bilmirsənsə biləndən öyrənməlisən, biləndən soruşmalısan. Demək ki, biz bu dini alimlərdən götürməklə məcburuq bəs alimlərdən götürərkən işin içindən necə çıxacaq? Çünki hər kəs bu gün bir şeyə çağırır insanlar. Hər kəs bir qrup alimin ətrafında insanları yığmağa çalışır. Burada dənnimcə belə bir həllim təqdim edə bilərik ki, dinin təməl məsələlərində, yəni Quranın orijinal pəhvili təfsiri necədir, onu başa düşməkdir. Hədislər necə başa düşülməlidir? Biz ibadətlərimizi necə etməliyik? İnanc olaraq nəyə qəbul etməliyik? Bu məsələlərdə biz nə qədər qədim üləmadan, qədim alimlərimizdən dini götürsək, o qədər həm sağlam qalmış olaraq, yəni fikri baxımından sağlam qalmış olaraq, həm də müsəlmanlar arasında parçalanmışlıq o qədər azalmış olar. Yəni qədim alimlərdən götürülməlidir din. Qədim alimlərdən məqsədimiz nədir? Ta qaytarırıq məsələni sahabi dövrünə. Peyğəmbər sallallahu əleyhi və səlləm necə olar dini öyrəndilər? Ondan sonra gələn nəsil onlardan öyrəndi. Bu şəkildə öyrəndilər və alimlər kitablar yazmağa başladılar. Bu dinin üsulunu, qaydasını elimlərini ortaya qoydılar. Tarix boyunca da bu xətt üzrə standart olub, bu xətt üzrə elm gəldi və 14 əsrdə bu şəkildə gəlibdir. Amma son 100 ildə, yəni son 1 əsrdə belə bir şey ortaya çıxıb ki, fərqli qrup insanlar ortaya çıxır və adamlar deyir ki, əslində əsrlərdir heç kim bu ayəni başa düşmür, burdakı məqsəd budur. Bu hədisdə bu hədis belə başa düşülməlidir, belə başa düşülməməlidir. Biz bu zaman onların görüşünə qayda, qaydası deyilik. Çünki bu gün dindən danışdığın zaman İnsanlarda belə bir e, belə bir etiraz, belə bir yanılığı var ki, deyir, hələ bir şeyə çağırır. Biz bilmirik ki, nəyin darıca düşək. Əslində o qədər belə qəliyiz, o qədər problemli mövzular deyil. Əgər sən bir məsələdə haqqı öyrənmək istəsənsə, bu yolu qaytaracaqsan ilk nəsillə. Yəni onlar necə başa düşüb də o şəkildə. Baxın, burada belə bir yanlış anlama ola bilər ki, ilk nəslin başa düşdüyü şəkildə biz sadəcə onu oxuyacağıq, zamanımızı oxumayacağıq deyil qəsdimiz. Sadəcə Quran və hədisdəki orijinal məna ilk nəslin başa düşdüyü mənanadır. Sən o ilk nəslin başa düşdüyü mənanadan qopmadan yeni anlamlar ortaya qoya bilərsən. Təbii ki, əhilsənsə bu zaman alimlər üçün deyir. Bu zaman elmi məhpusun deyil. Lakin bir adam ortaya çıxırsa, 13 əsrlik, son bir əsri çıxıram da, 13 əsrlik elmin müktəsəbatı yox sayaraq bir şeylər iddia elirsə, bu iddiasının yalan olduğunu göstərmək baxımından yetərlidir. Adam deyir ki, ən xeyirli ümmət əsirlərdir ə doğru yol ol çıxıb deyildi. Bu mümkünsüz bir şeydir. Və ilk nəsildə daxil edir buna. Deyir ki, heç kim bu ayanı başa düşməyib, biz daha yaxşı başa düşəcəyik. Və bu ən çox İslam ümmətində o materializmin təsiri ilə bugünkü, yəni belə deyim, maddətçiliyin təsiri ilə ortaya çıxmış fikir axınlarıdır. Qısacası qardaşlar, yəni fikrimiz nədir, nəyi vurğulamaq istəyirik? Biz dini öyrənmək istəyirsəq qayıtmalıyıq ilk nəsildən, ilk insanlar, qədim alimlərdən bu dini götürməliyik və qurtu biləndə sözü buna dəlildir ki, sən əhil deyilsənsə, əhil olan kimsədən alimlərdən dini götürməlisən. Bu ümumən dinin təməl yorumunu götürəcəyimiz yerdir. Bunu bildik. Amma bununla yanaşı biz öyrənmiş olduq ki, Allahu Teala müsəlmanlara bu şəkildə dua etməyə əmr eləyir. Peyğəmbər sallallahu əleyhi və səlləmin timsalında. Biz nə deyəcəyik? Ya Rabbi elmimizi artır deyəcəyik. Demək ki, Dini alimlərdən götürmək demək, birlərindən fətva soruşdur. O bizə cavab verdi. Biz özümüz heçini oxumayaq demək deyil. Yəni hər bir müsəlmanın mükəlləf olduğu elmlər var. Ümumiyyətlə müsəlman ə, oxuyan insan olması lazımdır. Mü müsəlman oxuyan, araşdıran insan olması lazımdır. E, necə ki bizim tariximizdə bu şəkildə olubdu. Bizim tariximizdə yazıldığı qədər kitab, ortaya qoyulmuş elmi müktəsəbat heç bir mədəniyyətdə yoxdur. Və bu gün təəssüflər olsun ki, İslam ümməti daxilində yenə də bu qədər parçalanmışlığın təməssəbəbi oxumamaqdan qaynaqlanır. Yəni biz burada yenə də tək şəhri elimləri nəzər tutmuruq. Ümumiyyətlə oxumamaqdan qaynaqlanır. Yəni müsəlman çalışmalıdır ki, oxuyan insan olsun. Və burada biz nəyi təyin etməliyik? Biz elm öyrənməklə mükəlləfik. Baxın, peyğəmbər sallallahu əleyhi və səlləm səhər axşam zikirlərində Allahdan nə istəyirdi? E, faydalı elm istəyirdi. Yəni müsəlman çalışmalıdır ki, elm əldə etsin. Elm yolunda həris olsun. Yəni biz Allahdan elm istəməliyik hər bir müsəlman. Və o zaman biz bilməliyik, hər bir müsəlman dini elimlərdə alim olacaq səviyyədə və ya dini elimlərdə bizim bugünkü deyimlə deyək, elməhli olacaq səviyyədə təbii ki, mümkün deyil öyrənsin. Çünki hər kəs fərqli sahələrdədir, hər kəs fərqli ixtisaslardadır və öz ixtisasını öyrənməklə mükəlləfdir. Aydın oldumu? Bəs biz hansı elmi götürməliyik? Yəni dini elmi dini dünyevi elmi bölcə də başqa bir müzakirə mövzusudur. Yəni şəri elimlərdən biz nəyi, nə qədər götürməklə məcburuq? Elm tələbi müsəlman kişi və qadınların üzərinə fərzdir. Bu əmirdir. Yəni elm tələbi bizim üzərimizdə fərzdir. Necə ki biz müəyyən əmr, məsələn, təklik namaz qılırıq, oruç tuturuq. Niyə görə eləyirik bunu? Çünki Allah hözrəgələ bunu bizə fərz qılıbdı. Yəni əmr eliyibdi. Eyni şəkildə elm öyrənmək də bizim üzərimizə fərzdir. Dolayızilə elm öyrənmək onun üzərinə fərz olduğu təqdirdə cahilliyə razı olan kimsə böyük günah işləmiş olur. Bəs elm ilə məqsəd nədir? Yəni biz siravi bir müsəlman, yəni Şəri elimlərlə ixtisas çəkməkdə məşğul olmuruq. Başqa sahələrdəyik. Hərə bir sadi necə ki burdakı gənclər kimi, başqa sahələrdəyik. Bizim öyrənməyimiz gərəkən zəruri elm hansıdır? Şəriətin zəruri qıldığı elimləri ixtisasından aslo olmayaraq hər bir müsəlman bilməlidir. İxtisasından aslo olmayaraq. Burada birinci gəlir etiqad bilgisidir, qardaşlar. Yəni sağlam əqidənə öyrənməlidir bir müsəlman. Sağlam əqidədən, etiqaddan məqsədimiz bu günklərin təqdim etdiyi deyil. Çünki baxın, bu gün dindən danışan fərqli qruplar var, fərqli elməhli kimi təqdim edilən, təqdim eliyən özünü insanlar var, bir çoxunda bilirsiniz. Bu insanlar əqidə deyərkən, etiqad deyərkən nəyə nəzər tuturlar? Əsasən öz qrupu ilə başqa qrup arasındakı ixtilaflı məsələlərin öyrənilməsinə nəzər tuturlar. O da deyir ki, əqidə öyrənmək lazımdır, amma ixtilaflı məsələləri öyrənməyə təşviq eləyir. Bizim məqsədimiz o deyil. Əqidə öyrənməkdən, etiqad öyrənməkdən məqsədimiz odur ki, bir müsəlmanı cəhənnəmdən qoruyacaq bilgi sahibi olması onun üzərinə fərzdir. Yəni biz Allahı necə tanıyırıq, tövfit nədir, axirət nədir, peyğəmbərlik nədir, iman əsasları nədir? Yəni bir müsəlmanı cəhənnəmdən qoruyacaq bilgi. İndi yəni, bu təbii ki, geniş mövzudur. Yəni bu bunu açacaq olsak, təbii ki, saatlarımız yetməz indi. Yəni qısaca Məqsədimiz budur ki, bir müsəlmanı cəhənnəmdən qoruyacaq bilgi sahibi olmalıdır bir müsəlman. O da nədir? Etiqadın əsli məsələləri. Bəs bu etiqadın əsli məsələləri təbii ki, hardan öyrənəcəyik? Bununla bağlı yazılmış kitablar var. Lakin hansı məsələnin əsl olduğunu və hansı məsələnin öyrənilməsin fərz olduğunu biz necə başa düşəcəyik? Qayıdırıq Qurana. Yəni biz müsəlman olaraq Quran oxuyuruq. Hadislər oxuyuruq. Quranda təqdim edilmiş təməl ehtiqad əsasları var. O əsaslar zümrəsindən asıl olmayaraq bütün qrupları bağlayır. Yəni hər bir müsəlman Quranda bildirən ehtiqad əsaslarına inanmaqla məcəlləfdir. Məsəl Allahın təkliyi ehtiqadı Quranda açıqça bildirilir, düzdür? Və ya axirət məsələsi, cənnət, cəhənnəm, öldükdən sonra dirilmək, mələklər və bənzəri inanc əsasları. Bu mövzulardan müsəlman hansı ixtilafsız mövzulardır? Firqəsindən asıl olmayaraq bir müsəlman ümum bilici sahibi olmaqla mükəlləfdir və bu mövzuda e, e, zəruri elmdir. Niyə görə? Çünki alimlərimiz deyirlər ki, iman ediləcək xüsuslarda mücməl, lüfrə salacaq xüsuslarda təfsilatlı bilici sahibi olmalıdır müsəlman. Təfsilatlı bilgi. Yəni bir insan tutaq ki, deyir ki, hə, mən müsəlmanam, namaz qılır, namaza başlayıb tutaq ki, namaz, namaz qılar. Namaz qılarkən bu insanın məqsədi nədir? Allahın razılığını qazanmaq, düzdür? Özünü atəşdən qorumaq amma sən bununla paralel və ya bunun öncəsində, yəni təbii ki, adam həmen namaza başlamaldı iman etdisə. Amma bununla paralel nə ilə məşğul olmalıdı? Zəruri etiqad bilicilərini öyrənməli. Çünki adam illərlə namaz qıldığı təqdirdə nə onu İslamdan çıxarır, küfr nədir, hansı sözlər sözləri demək olmaz, nəyə inanmaqla mükəlləfdir, bunları bilmir. Ona görə də bir çox insan Namaz qıldığı təqdirdə imanddan çıxmasına səbəb olacaq şeylər eləyir və hər bir müsəlman üçün bu zəruridir ki öyrənsin bunu. Yoxsa illərlə namaz qılır, Ramazanda isti havada əziyyətlə oruz tutur adam və öldü getdi, Allah qorusun, bəlkə də müsəlman kimi ölmür. Niyə? Çünki Quranda bildirilən etika dəsəslərinə inanmayıbdi bu. Və ya Quranda məsələn küfr olaraq bildirilən şeyi bu təsdiqləyibdi. Hansı ki, bir çox insanın dilində bu küfr şeylər yayğındır. Ona görə də bir müsəlman cahilliyə razı qaldısa, onun imanını qoruması çətindir, xüsusən bu dövrdə. Düşünün ki, İslamın hakim olduğu dövrlərdə insanlar bilgini hardan alırdı? Məscidlərdən alırdı. Gedir adam, hər, hər kəs namazdadır, vaaz verilir, oradan din öyrənir. Qaçın bu gün biz hazırki vəziyyətdə bilgi çirkliyi içindəyik. Yəni internetdən, cəmiyyətdən, media orqanlarından bizə və təhsil müəssisələr bizə davamlı bilgi axını var və bu bilgi çirli bilgidir. Onun içindən təmizini ayırd etmək çox çətindir. Bu qədər çirli bilgiyə məruz qalmış insan öz etiqadını qorumaqda çətinlik çəkir. Ona görə də o çirli bilgini təmiz bilgedən ayıracaq bilgini öyrənməlidir. O da zəruri əqide məsələləridir. Zəruri əqide məsələlərini öyrənməyən kimsənin imanını qorması çətindir. Və bunu ona görə qeyd edirəm ki, burada bir çox e, yəni hər kəs gəncdir belə deyək, illərlə islami cəmiyyətlər bu məsələlərə diqqət e, yönəltmirlər. Ona görə də insanlar e, Allah qorusun, yəni adam namaz qıldığı halda, aməllər etdiyi halda küfr üzrə ölsə, qiyamət günü onu yönləndirən insanların yerxasından yaşayacaq. Birinci zəruri bilgidə məqsəd nədir? Əqidə bilgiləri. İkincisi zəruri fiqhi bildirlər, əməli bilgilər. Yəni məsələn sən namaz qılırsan, namazının keçərli olması üçün zəruri fiqhi bilgilər var. Sən bunu bilməlisən. Orucunun keçərli olması üçün zəruri fiqhi bilgilər var, bunu bilməlisən. Yəni əməllər mövzusunda, hansı ki biz əməllər edirik, tutaq ki bir adam həccə niyyət edənib, həccə gedir, zəruri fiqhi bilcləri bilməlidir. Nələr varsa. Çünki bunu da bilmədiyi təqdirdə adam məsələn tutaq ki bəs ittəharət qaydalarını bilmir, e, necasiyyətin içində namaz qılar məsələn. Namazı keçirmi? Şəriətə görə keçmir namazı. Və bu insan qiyamət günün namaz qılan insan kimi gəlməyəcək. Hətta belə rəvayətlər də var, fərqli hədis olduğu da deyilir və ya təbiinin sözü olduğu da, de, tam xatırlamıram sənədini. Bir insanı alimlərdən birisi tadil ərkənə riayət edə bilmədən namaz qılan görür. Yəni o tadil ərkən dediyimiz şey var. Burda indi fiq dərsinə qatılan qardaşlar bilərlər hər halda. Yəni namazda gözlənilməsi gərəkən daha bir az ağır qılmaq, məni yerlər var ki, o rükünlərin haqqını vermək belə deyək, daha doğrusu Ona riayət eləmədən namaz qılır, adama deyir ki, belə olmur da namaz. Deyir, nə qədər vaxta belə namaz? Qılır? Adam deyir ki, uzun illərdir. Uzun bir müddətdir. Deyir, sən bu hal üzrə ölsən, qiyamət günü Muhammədün ümmətinə həşr olmayacaqsan, deyir. Yəni necənsə, çünki namaz qılmamısan. Məsələn, Cəhənnəm əhlinə deyəcək, "Ləmnəkum minəlsəllim. Biz namaz qılanlardan deyildik." Çünki namazı da şəriət əmr eləyibdi, şəklini də əmr eləyibdi. Yəni özbaşına buraxmayıbdi. Necə gəldə namaz qıl, necə gəldə olusdur. Belə olmur təbii ki. Yəni əməlləri, zəruri əməlləri öyrənməlidir müsəlman. Həmçinin burada nə lazımdır? Məsələn, tutaq ki, bir müsəlman ticarətlə məşğuldur. Öz ticarətin məşğul olduğu ticarətin elmini öyrənməlidir ki, orada harama düşməsin. Və ya bir kimisə evlənir. Məsələn, evlənir, mütləq evliliklə bağlı fiki bilməlidir. Nikah, boşanma, çünki adam bəlkə də ə, talaq ifadəsini işlədibdi və ayrılıbdı xəbərləri yoxdur qoş əşildə evliliklər davam eləyir. Necə ki, insanların çoxu bu mövzuda cahildir. Ona görə də sən deyə bilməzsən ki, sabah mən ixtisasım başqaydı, mən çox vaxt verə bilmirdim. Məcbursan buna vaxt verməyə. Əgər həqiqətən iman etmiş kimsəsənsə, məcbursan ki, zəruri dini məsələləri öyrənəsən. Qeyd etdik, zəruri etiqad biliciləri, zəruri əməli biliklər və sonra nə lazımdır? Qalb əməlləri ilə bağlı zəruri biliklər. Çünki Yəni dedik ki, biz burada məqsədimiz elədir, iman üzrə ölək və əməllərimiz qorunmuş şəkildə ölək, qiyamət günü bu əməllərin qarşılığını alaq. Düzdür? Əməlin qorunması üçün bir bunun fiqi tərəfi var, nümunələr verdik. Bir də əməlin mənəvi tərəfi var. Məsələn, təsəkkür ki, əməli zayilən şey nədir? Riyad məsələn. Adam təsəkkür ki, riyakarcasına əmr eləyir, əməli zay olur. Məsələn Quran Kərimdə bunun yüzlərlə nümunəsi var. Dəlilərdən Allah azizə Quran Kərimdə bunu bildirir bizə ki, sədaqə verirsən təsəvvür ki, bol bol adam sədaqə verir. Deyir ki, Allahı axirətdə inanmayan kimsələr kimi sədaqələrinizi zayi eləməyin. Necə zayi edirlər o sədaqələrinə? Başa qaxaraq, minnət qoyaraq, riyakarlıq eləyər sədaqə boşa çıxır. Xəşitləyirsən Allah yolunda, qiyamət gününü gözləyirsən ki, mən bu qədər əməlləmişəm, Allahdan savab alacam. Amma heç bir şey almırsan. Niyə? Çünki riya qarışdırmısan. Məsələn. Və ya Allah Rəsulullah sallallahu əleyhi və səlləm buyurur ki, hasəd Atəşin odunu yedi kimi aməlləri yeyib bitirir. Məsələn, adam həsədçidir, din qardaşlarına qarşı həsəd aparır və qiyamət günü aməlləri yeyilmiş insan olaraq həşr olacaq. Aməl yoxdur ortada. Ona görə də müsəlmanın zəruri qəlb xəstəliklərini bilməsi lazımdır. Və ya peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, qəlbində zərdə qədər kibir olan kimsə cənnətə girə bilməz. Kibirdir, riyadır, həsətdir, ucubdur. Zəruri qəlb xəstəliklərini bilməlidir ki, müsəlman aməllərini qoruya bilsin. Yəni bu şeylərin öyrənilməsi hər bir müsəlmanın üzərinə fərzi kifayətdir. Yəni daha doğrusu fərzi ayındır, daha doğrusu. Fərzi kifayət artıq bu elimlərin daha dərindəlməsinə öyrənməsidir. Yəni fərzi kifayət nədir? Müsəlmanların qru ümumi qrupunun içində, qrupların içində bir neçə insanın bu elimlərə tam özünü verməsidir. Şəri elimləri daha dərindəlməsinə öyrənmək müsəlmanlar üçün fərzi kifayətdir. Amma bu qeyd etdiklərimiz fərzi ayındır. Yəni hər bir müsəlmanın boynuna yüklənmiş elimlərdir. Ona görə də müsəlman çalışmalıdır. Yəni el məhli bildiyi insanlardan bu dini öyrənsin bir şəkildə və bu gün bizim imkanlarımız hədsiz çoxdur. Yəni kitablara çatma imkanımız çoxdur. İnternetdən faydalı dərslər dinləmə imkanlarımız çoxdur. Bu şəkildə biz elmimizi artıra bilərik. Lakin yenə də bir bilənlə məsləhətləşərək gedilməlidir bu şey. Bilənlə məsləhətləşmək məsələsinə gəldik desə, burada başqa bir problem ortaya çıxır. İndi biz deyirik ki, biz elmimizi artırmalıyıq. O zaman belə bir sual ortaya çıxır ki, bu gün elimdən danışan, İslam elmlərindən danışan, dəvətçi deyə bildiyimiz insanlar var və hər kəs də birlərindən dini götürür. Biz dini götürərkən necə insanlardan götürəcəyik? Bizim bəlli bir meyarlarımız, kriterialarımız olmalıdır ki, kimdən gəldi götürməyə. Çünki bir çox müsəlman illərini verir bir yolda, ondan sonra deyir ki, mənə aldatmışdılar. Ha, hə, necə etmək lazımdır? Bəlli bir kriteriyalar qoya bilərik. Hansı ki bu çoxaldıla bilər kriteriyalar. Mən bəzilərini qeyd edim. Birinci ölçümüz odur ki, qardaşlar, bu gün sənə din danışan insan, elməhli dediyin insan yenə də qədim alimlərin üsulunca, qədim alimlərin yolundan çıxmadan din öyrənən və çatdıran insan olmalıdır. Yəni qədim alimlərimiz ta ki etiqadda bunu müəyyən eliblər, fiqdə bunu müəyyən eliblər. Amma müasir birisi çıxır deyir ki, "Yox, onlar hamısını səhv eliblər." və bu gün sənə din danışan adam deyir ki, bu düz deyir. Bizim ağlımız var. Baxacağıq ki, Allah azizə bu ümməti ən xeyirli ümmət olaraq vəsf eləyir. Bu ümmət ən izzətli dövrlərini o alimlərin yaşadığı dövrdə yaşayıb, görübdü, düzdür? O alimlərin olduğu dövrdə ümmət dünyada hakim güc olubdu. Amma biriləri bu gün deyir ki, hamı səhv elibdi, mən düz deyirəm. Bu doğru yanaşma deyil. Necədir ki, bu gün görürsüz sosial mediada belləri çoxdur. Bu gün danışan insan qədim alimlər. Bax, burada məsələn deyir, tutaq ki, biz bu gün danışırıq, şərt deyil ha, qədim alimlərin kitablarını qoyacağıq, mütləq şəkildə o kitabları oxudacaq. Bunu demirəm mən. Və ya qədim alimlərin öz dövrünün şərtlərinə görə dediyi şeyi mütləq bir dövrdə onu da demirəm. Əsas məsələmiz nədir? Onların qırmızı xətlər olaraq məənə deyə şeylər var ha. Etiqad budur, fiq budur. O qırmızı xətlərdən çıxmadan Sən bu dövrə uyğun şəkildə danışmalısan təbii ki, amma o qırmızı xətlərdən çıxmadan. Birinci kriteriyamız bu olmalıdı. Danışan adam əgər deyirsə ki, 14 dəsən hamı səf eləyib mən düzün deyirəm, demək ki, özü səhvdə yaşır. Birinci ölçümüz budur. İkinci ölçümüz, bu gün sən birlisinə din götürəcəksən. Din götürdüyün insan həqiqi elməhlidisə, baxın, Allah rəsulullah sallallahu əleyhi və səlləm elmi Allahdan istəyirsə necə deyir? Faydalı elm istəyir Allahdan. Faydalı elm odu ki, birinci özünə faydası olmalıdı. Elm öyrənən insan birinci özü o elimlə düzəlməlidir ki, qarşı tərəfə də bir şeylər verə bilsin. İndi sən birisindən elm götürürsənsə, onun özündə o fayda görülməlidir. İndi burada belə bir yanlış anlaşılma anlaşış olmasın ki, elm götürdüyün insan qüsursuzdur. Bu adam 100% şəriətin hər məsələsinə yaşamağa müvəffəq olub. Bu mümkün deyil. Amma qırmızı xətlər dediyə. Təməl etiqad əsaslarını biləcək. Təməl etiqad əsaslarına riayət eləyəcək. Fərzlərdə qüsur olmayacaq. Sənin elmi götürdüyün insanın elmi ilə əməl ediyən insan olacaq. Çünki Allah Azzavəcəllə İsrail oğullarına belə vəsf eləyir. İsrail oğulları içində elməhli var idi, yəni yəhudilər çəsində. Allah təala bu ki, "Ətəmurunən nəysa bilbir və tənseunə ənfusukun və antum tətlunəl kitab, əfəlatə'qulun." Deyir, insanlara xeyri tövsiyə etdiyin halda özünüzü unutursuz deyir. Və siz kitab oxuyursuz, ağullanmayacaqsınız. Yəni davamlı insanlara xeyri tövsiyə eləyirsən, Amoxir sən həyatında deyil. Allah təala belə insanları qınır. Və ya başqa ayədə İsrail oğulları necə təsvir olunur? Allah təala buyurur ki: "Məthəlul-ladīna hummilul-Təvratə thummə lam yaḥmilūhā kamathal-ḥimār yaḥmilu asfāra." Tövratla yüklənib əməli etməyənlərin misalı kitab yüklənən eşşəyi misalı kimidir. Yəni necə ki uzun qulaq üstündəki kitablardan fayda əldə eləmir, adam da alimdir görə, elməhlidir, kitabları yüklənibdir, ərəbcə ağıri mətnlər çözür, amma siqaret çəkməsən. Və deyir ki, elm əhlindən alınmalıdır. Yəni özün şərh etəcəksən. Biz deyirəm ərəbcə ağır mətnlər çözürük, elirik. Məsələ o deyil ki, sənin oxuduğun özünə faydası yoxdur. Və ya adam məsələn elməhli olduğunu iddia eləyir, namazlarında qüsur var. Rahat pişirsin namazın qəza elir. Və adam elməhli olduğunu iddia eləyir, 2 dəqiqə otursan ondan qeybət eləmədiyin adam qoymur, məsələn. Və danışanda deyilir ki, elm əhlindən götürülməlidir. Yəni adamlar o elm əhlindən götürülməlidir ifadəsini hamı danışır da bu gün. Digərkən bir dənə belə eləmədikləri qalır. Yəni elmi əhlindən götürülməlidir. Yəni məndən götürülməlidir. Bizim kriteriyalarımız olacaq. O kriteriyaya kimdən götürdüyümüzə qərar verəcək. Birincini qeyd etdi. İkinci nə idi? Elmi ilə əməl edən kimsə olmalıdır. Bəs elmi ilə əməldən məqsədimiz nədir? Bu adamın din yaşantısında heç bir qüsur olmayacaq deyil. Çünki insanda qüsurludur. Lakin nədir? Təməl ehtiqad məsələlərində qüsuru olmayacaq. Yaxında belə bir dərsimiz olmuşdu. Adam elməhli kimi tanınır. Dini məsələdə cəmatla zarafat edir, gülür. Halbuki bunun küfr olduğunu bu çatdırmalıdır cəmata. Özü bərbad günündədir. Yəni təməl əhitədadlarda qüsur olmayacaq. İkincisi, fərzlərdə qüsur olmayacaq. Yəni fərzlər qırmızı xəttdir. Beş vaxt namaz qırmızı xəttdir. Ramazan orucu qırmızı xəttdir. İmkanı varsa zəkatı, həcc-i, digər fərz əməllərdə bunun qüsuru olmayacaq. Yoxsa ki elməhli də adam məsələn əsri kərahət vaxtında qılır. Çıxmağına az qalmış məsələn. Bəzən elə insanlar var. Adam məsələn son vaxtında əsrin çıxmanı az qalıb, məğribin girməzdi. Qaçıqcasına namaz qıl, nə oldu? Bəs maşınla gəlirdim, dedim çatım evə. Kimsə məcbur ki, evə çat. Maşını ver qırağa qıl da namazı. Yox, yolda məscid yoxdur. Sən kim məscid məcuriyyəti var? Yer üzü bizə məscid qılınıb. Ver kənara namazı qıl da. Yəni belə qəribə bir yaşayış forması var bu gün elməhli deyilən insanlarda. Sonra tərzlərdə dedik, qüsur olmayacaq. Haramlar məsəsində qüsur olmayacaq. Elməhli dediyin insan açıq haramlar var ha. Yəni içki, zinad, faizli məsələ və onlardan törəyən haramlar var. Məsələn nədir? Dedi ki, içki haram olduğu kimi içkinin olduğu məclislər də haramdır. İçki içilən, qadın kişi qarışıq olan məclislərə də getmək haramdır. Elməhli də adam cəmaatin xeyrindən, şərindən qalmır. Məsələn, belə insana elmi götürülməməli. Bu insan yəni təqib ediləcək insan cinsindən deyil, onu demək istəyirəm. Təməl məsələlərə diqqət eləyəcək. Və nümunələri çoxalda bilərik. Bugünkü mənfi nümunələr çoxdur. Mənfi nümunələr deyib də beyninizi bulandırmaq istəyirəm, amma ən azından bilirik aşağıyxı nümunələri. Sonra qəlb xəstəliklərin məsələsində. Məsələn, qeyd elədik, təkcə qeybət məsələn, təkcə dilin bələalarından da belə deyək, qeybətdir. Sonra məsələn, elməhli deyə bilinən insanlarda ki, problem, məsələn, riyada, həsrətdir mən yəni, çibirdi. Bu yayğın bir şeydir. Bu şeylər də zahir olan insanların arxasında düşülməməlidir. Və e, digər bir şey, ən əhəmiyyətli nöqtələrdən birisi qardaşlar. Bu gün biz elmi kimdən götürəcəyik? Qurana görə gündən bəirlən insandan götürəcəyik. Qurana görə gündən bəirləmək demək nə deməkdir? Və biz bir cəmiyyətdə yaşayırıq. Bu cəmiyyətdə insanlar təməl inanc əsaslarını bilməkdə problem yaşayırlar. Düzdür? Saxlasaq 3 adamdan biri bəlkə də axirətə inanmır. Belə bir ortamda və ya tövfiq məsələlərini soruşsaq bir çox adam bilmir. Və ya peyğəmbərliyə bu cəmiyyət nə qədər inanır məsələn. Və ya günahlar hansı səviyyədə yayğındır? Bilirik, düzdür. Namaz qılma nisbəti bizim cəmiyyətdə hansı səviyyədədir? Zina nisbəti gəncsiz universitet ortamında bilirsiz. Zina nisbəti, yəni zina edənlərin nisbəti bu cəmiyyətdə hansı səviyyədədir? Faiz banka gedib ged girənlərin nisbəti hansı səviyyədədir? bu qədər problemin içində adam özünə görə gündəmlər bənlər. İndi o gündəmlər demək istəmirəm. Bir dənə Azərbaycan dilli dini YouTube kontentinə baxsaz, ortam bərbaddır. Hər kəsin özünə görə bir gündəmi var. Görürsən ki, bu adam oxuduğu mətnini anlamaqdan mə məhrum qalmış insandır. Yəni Quran oxuyur adam, hədis oxuyur, qədim alimlərin kitablarını oxuyur guya. İnşallah ki oxuyur, yəni, yəni oxuduğunu zənn edirəm. Oxuyur və dəvətçi olduğunu iddia edir, insanları Allah'a çağıran birisə odur. Dəvətçilərin nümunəyi kimlərdir? Yəni hər bir misal mənim kimi peyğəmbərlərdir. Peyğəmbərlər insanları nəyə çağırıblar? Sən nəyə çağırırsan? Sənin gündəmin nədir? Peyğəmbərlərin gündəmi nə idi? Yoxsa sənin yaşadığın cəmiyyət Hər şey hazır olmuş, etiqad oturub, əməl oturub, insanlar toplu-toplu məscidləri doldururlar. Haram gözə dəymir, hər yer təsəbbürlülər. Belə bir cəmiyyətdirsə, o o zaman başqa. Amma elə bir cəmiyyət deyilsə, bu gün bizsiz necədir? Düşünən insan, bax Allah höcə bizə düşünən insan olmağa əmr eləyir. Müslüman düşünən insandır. Düşünən insan bu gün dindən danışan insanların olduğu məclislərə getsə, əksəriyyəti deyirəm, və ya internet üzərindən dinləsə. Öz-özünə deyəcək ki, bunlar hər halda başqa bir yerdə yaşayırlar. Bunlar niyə bel olurlar? Yəni bu, bu nə düşüncədir? Və bu insanların çoxu ölkədəki gündəmi, islama görə ölkə gündəmini bələrlə bilməyəcək səviyyədə fəhimdən məhrum qalmış insanlardır. Belə insandan da elm, din götürülməz. Elhamdülillah rəbbil aləmin.